Bakının Nizami rayonunda Qaraqarayev prospektində yol qəzası baş verib. Hadisə metronun Xalqlar Dostluğu stansiyasının yaxınlığında qeydə alınıb. 15 saylı xətt üzrə hərəkət edən Daivo markalı sərnişin avtobusu bir neçə maşını əzərək dayanacağa çırpılıb. Səhiyyə Nazirliyindən verilən məlumata görə hadisə nəticəsində 9 nəfər yaralanıb. Onların 3-ünə yerindəcə tibbi yardım göstərilib. 6 nəfər isə xəstəxanaya yerləşdirilib. İlkin ehtimala görə qəzaya yüksək sürət səbəb olub. Keçənlər gəldi, qapını sındırdı, bizi bir-bir oradan çıxartdı bari.